Mədən sənayesində şəffaflığın artırılması qeyri-hökumət təşkilatları koalisiyasının iclası olubdur. İclasda idarə heyətinin üzvləri seçilibdir. Kimlər seçildi? Çox sağ olun. Deməli, aprel ayının 30-da Mədən sənayesində şəffaflığın artırılması qeyri-hökumət koalisiyasının növbəti ümumi yığıncağı keçirilib və bu ümumi yığıncaq hesaba seçki xarakterli olub, eyni zamanda görülən işlərə ötən müddət ərzində görülən işlərə yekun vurulub, hesabatlar verilib və qiymətləndirmələr, müzakirələr aparılıb və yeni tərkib formalaşıb. Koalisiya Şurasının deməli 11 nəfərlik heyəti müəyyənləşib, eyni zamanda monitorinq qrupuna 5 nəfərdən ibarət yeni tərkib müəyyənləşib. Yığıncaq çox yüksək səviyyədə keçib, çox məhsuldar səviyyədə keçib. Həmi qonaqlarımız baxımından zəngin bir deməli elektorat olub, belə ki, həm hökumət komissiyasının nümayəndələri iştirak ediblər, Qeydlər Dövlət Dəstək Şurasının rəhbəri iştirak edib, səfirliklərin nümayəndələri və səfirlər iştirak edib, Dünya Bankı, eyni zamanda Beynəlxalq İdarəetinin nümayəndələri, həmçinin koalisiyanın 143 deməli üzvü bu toplantılara qatılıb. Seçkilər kifayət qədər demokratik və şəffaf tərzdə baş tutub və eyni zamanda ciddi rəqabət şəklində həyata keçirilib. Seçilən insanların hər biri kifayət qədər dəyərli insanlardır. Azərbaycan vətəndaş cəmiyyətində kifayət qədər tanınan insanlardır və özlərini müstəqil, fəal, prinsipial mövqe ilə seçilən insanlardır. Bir sıra mətbuat orqanları bu seçkilərlə bağlı fikir bildiribdir və bildirirlər ki, idarə heyətinin tərkibi çox siyasidir. Necə qiymətləndirirsiniz? Mən hesab edirəm ki, bu iddia düzgün deyil. Əvvəla, bayaq qeyd etdiyim kimi, Koalisiya Şurasının 11 nəfərlik tərkibi və 5 nəfərlik monitoring qrupu seçilib. 16 nəfər içərisində yalnız 3 nəfərin siyasi mənsubiyyəti var. Qalan insanlar bitərəf insanlardır və heç bir siyasi partiyanın üzvü olmayan insanlardır. Bu 3 nəfər də uzun müddətdir ki, vətəndaş cəmiyyətində təmsil olunan insanlardır və əvvəllər də koalisiyanın rəhbər vəzifələrində olublar. Məsələn, şuradan üzvü olublar. Eyni zamanda monitorinq qrupunun üzvü və sədri olublar. Yəni demək istəyirəm ki, bu iddialar düzgün deyil. Eyni zamanda bizim əvvəlki dövrlərə baxanda Mədən sənayesində şəffaflığın artırılması koalisiyasının şurasında olan 11 nəfərdən elə vaxtlar olub ki, 6 nəfər, 7 nəfər, hətta 8 nəfər siyasi partiya təmsilçisi olub. Əslində götürəndə o vaxtı koalisiyanın məhsuldarlığı, iş ahəngi və daha məhsuldar olub. Yəni, mən hesab edirəm ki, bu düzgün yanaşma deyil, bəzi mətbuat orqanlarının və şəxslərinin qərəzli şəkildə dövrəyə buraxdığı yanaşmadır. Onlar bu yığıncağın nəticələrinə kölgə salmaq və eyni zamanda yeni seçilən belə də ki, heyətə etimadsızlıq yəni, nümayiş etdirmək istəyirlər. Amma düşünürəm ki, bunlar hamısı əbəsdir. Çünki seçilən heyət kifayət qədər güclüdür və bayaq qeyd etdiyim kimi koalisiya üzvlərinin böyük etimadı ilə bu deməli vəzifəyə seçiliblər. Azərbaycanın neft şirkətlərinin fəaliyyəti şəffafdır. Ümumiyyətlə Azərbaycanda fəaliyyət göstərən neft şirkətlərinin fəaliyyəti mədən sənayesində çalışan şirkətlərin daha doğrusu fəaliyyəti şəffafdır. Çünki bir vaxtı koalisiya belə bəyanatlarla çıxış edirdi ki, bir çox neft şirkətləri, mədən sənayesində çalışan şirkətlər hesabat vermirlər, ümumiyyətlə ictimaiyyətə hesabat vermirlər, saytlarında məlumat qoymurlar. Təbii ki, sizin də qeyd etdiyiniz kimi zaman-zaman bizim bu istiqamətdə müəyyən narahatlarımızı ifadə edən bəyanatlarımız olub, hesabatlarımızda qeydlər olub və həmişə biz koalisiya olaraq çalışmışıq ki, Azərbaycanda mədən sənayesi sahəsində fəaliyyət göstərən şirkətlər öz hesabatlarını açıqlasınlar və bu hesabatlar arzu etmişik ki, fərdi qaydada olsun. Yəni, biz bilək ki, hər bir şirkətin fərdi hesabatlığı nə qədərdir? Hasilatın əldə etdiyi gəlirlər, dövlətə ödənişləri, vergi ödənişləri və digər ödənişlər hansı səviyyədə olub və ona görə biz məsələn həmişə qoyurduq ki, ümumi hesabatlarla yanaşı şirkətlərin fərdi hesabatlığı olsun. Bilirsiniz ki, mədən sənayesində şəffaf təşəbbüsünə qoşulan bir çox ölkələrdə, demək olar ki, əksər ölkələrdə bu proseslər həyata keçirilir.
şirkətlərin fərdi hesabat verməsi və öz gəlirlərini tam şəffaf formada açıqlaması hesab edirəm bu təşəbbüsün həm də əsas mahiyyətindən doğan bir yanaşmadır və bir prinsipdir. Elə adından göründüyü kimi şəffaflıq təşəbbüsüdür. Və o baxımdan biz bu məsələdə həmişə mövqeyimiz bayaq qeydlədiyimiz kimi olub. Və hal-hazırda da bu istiqamətdə işlərimiz gedir və bilirsiniz ki, artıq mədən sənəsində şəffaflıq təşəbbüsü ilə bağlı yeni standartlar tətbiq olunmağa başlanılır və bu istiqamətdə belə deyək ki, müəyyən dərinləşmələr, təkmilləşmələr həyata keçirilir və eyni zamanda məhz bu deməli islahatlardan irəli gələrək həm hökumətlər üzərində, həm şirkətlər üzərində yeni tələblər irəli sürülür. Və o cümlədən bilirsiniz ki, artıq bizim deməli üzv olduğumuz bu təşəbbüs çərçivəsində Azərbaycan hökumətindən də müəyyən tələblər istənilib və məhz bu təşəbbüsün lazım səviyyədə yerinə yetirilməsində problemlərin olduğu nəzərə alınaraq Azərbaycan bilirsiniz ki, bu təşəbbüsdə üzvlük statusundan non-birlik statusuna endirilib. Yeri gəlmişkən, özünüz dediniz, Azərbaycan 2014-cü ildə gərək ki, üzvlük statusundan namizədlik statusuna endirilibdir. Və bundan sonra Azərbaycan Neft Fondunun prezidenti bəyan etdi ki, biz mədən sənayesində şəffaflıq təşəbbüsündən ümumiyyətlə çıxa bilərik. Necə oldu ki, bunlar yəni birdən-birə buna qayıdış oldu? Həmin bəyanatı verən şəxs gəldi, koalisiyanın iclasında iştirak elədi, eyni zamanda hökumət üzvləri və digər şəxslər. Çox maraqlı sualdır. Əvvəli mən onu qeyd etmək istəyirəm ki, biz vətəndaş cəmiyyəti olaraq, istəyir QT koalisiyası olaraq Azərbaycanın bu təşəbbüsdən çıxmasında maraqlı deyilik. Və hesab edir ki, ölkəmizdə vətəndaş cəmiyyətinin inkişaf etməsində, beynəlxalq əlaqələrin qurulmasında, şəffaflıq hərəkatının genişlənməsində bu təşəbbüsdən biz faydalana bilərik ümumi işlərimiz baxımından. O baxımdan mən tamamilə yəni, açıq şəkildə bildirirəm ki, Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatları, o cümlədən mədən sənətinin şəffaflığının artırılması koalisiyası bu təşəbbüsdən çıxmaqda maraqlı deyil. Amma biz eyni zamanda o tərəfindən də razılaşa bilmərik ki, bu standartlar, bu təşəbbüsün prinsipləri tam yerinə yetirilmədiyi şəkildə eyni zamanda Azərbaycanda vətəndaş cəmiyyətində olan baskılar qaldığı bir müddətdə qeydlər haqqında qanunvericilik edilmiş məhdudlaşdırıcı maddələr qaldığı sürəcdə imitasiya olmuş formada biz bu təşəbbüsün deyək ki, aparıcı şəxsləri kimi göstərilək. Biz təşəbbüsə qalmağın tərəfdarıyıq, amma eyni zamanda bu problemin də həllinə deyək ki, maraqlıyıq və istəyirik ki, həll olunsun. Sualınızın digər tərəfindən bağlısa qeyd etdim ki, həqiqətən yığıncaqda adını çəkdiyiniz şəxslər iştirak etdilər. Təbii ki, biz bunu müsbət qarşılayırıq, onların diqqət və marağını dəyərləndiririk. Və mən düşünürəm ki, Azərbaycan hökuməti də bu təşəbbüsdə qalmaqda maraqlı olduğunu son zamanlar göstərməyə başlayıb. Təbii ki, bu həm ölkənin imici baxımından mən düşünürəm ki, hökumət üçün bir əlverişli fürsət kimi qiymətləndirilir. Eyni zamanda bilirsiniz ki, artıq dünya bazarında neftin qiyməti aşağı düşür. Azərbaycan xarici borclanmaya getmək məcburiyyətindədir. Bir sıra aparıcı qurumlardan, beynəlxalq qurumlardan kreditlər və maliyyə vəsaitləri almaq zorundadır. Və bu baxımdan məndə olan məlumata görə məhz həmin qurumlar da Azərbaycanın deməli şəffaflıq təşəbbüsündə iştirakına önəm verirlər, bunu dəyərləndirirlər və şəffaflıq indeksi deyilən bir məsələ var bilirsiniz ki, hökumətlərin beynəlxalq kreditlər götürəndə bu amillər nəzərə alınır və eyni zamanda sadalamadığım digər məqamlar nəzərə alınır. Və düşünürəm ki, Azərbaycan hökuməti beynəlxalq bu təşəbbüsdə qalmağı özünün maliyyə imkanlarının dirçəldilməsi baxımından bir fürsət kimi dəyərləndirir və bu təşəbbüsdə qalmaqda maraq nümayiş etdirir. Əslində biz də Azərbaycan hökumətinin bu təşəbbüsdə qalmasında yəni maraqlı ümumiyyətlə hesab edirik ki, bilirsiniz ki, bu təşəbbüs maraqlı bir çərçivədə qurulur. Yəni burada həm şirkətlər iştirak eləyir, həm hökumət iştirak eləyir, hökumət komissiyasının timsalında, eyni zamanda vətəndaş cəmiyyəti iştirak eləyir. Əslində bu çox maraqlı və önəmli bir formatdır. Biz bu formatın daha da təkmilləşməsi, inkişaf etməsi və beynəlxalq dəstək almasının tərəfdarıyıq. Və eyni zamanda bayaq qeyd etdim, bir daha bildirmək istəyirəm ki, təbii ki, hər şeyin reallığa, şəffaflığa, qanunçuluğa söykənmiş formada həyata keçirilməsini istəyirik. Burada təşəbbüslər mədən sənayesində beynəlxalq şəffaflıq təşəbbüsü rəhbərinin Azərbaycan prezidenti ilə görüşündən sonra fəallaşma başladı, belə görünür.
Sizin fikrinizcə, bu fəallaşmadan sonra Azərbaycan üzvlüyə qayıda bilərmi? Buna vaxt da təsadüf edə bilər və bunun üçün Azərbaycan hansı şərtləri yerinə yetirməlidir? Çox sağ olun. Təbii ki, sizin dediyiniz kimi bu yaxınlarda, səhv etmirəmsə, keçən sonlarında Beynəlxalq İdarə Heyətinin sədri Klay Şortda dövlət başçısının görüşü oldu və həmin görüşdən sonra mədəniyyət sahəsində şəffaflıq istiqamətində müəyyən canlanma hiss olundu və eyni zamanda təmsil olunduğum QHT koalisiyasına daxil olan bir sıra təşkilatların problemlər həlli istiqamətində adımlar atılmağa başlanıldı. Təbii ki, bu canlanmanı biz də müşahidə edirik və bu istiqamətdə atılan addımları dəyərləndiririk. Amma mən bayaqlara o fikri bir də bildirdim ki, yəni bu məsələlərin reallığa uyğun aparılmasını biz tərəfdarıyıq. Məndə olan məlumata görə qarşıdan gələn yay aylarında Beynəlxalq İdarə Heyətinin növbəti toplantısı olacaq və həmin toplantıda bu məsələlər müzakirə olunacağı gözlənilir. Hal-hazırda mən bildiyim qədərilə Beynəlxalq İAİT-in idarə heyəti və katiblik müəyyən araşdırmalar aparır və hal-hazırda da deməli katibliyin nümayəndəsi Azərbaycanda səfərdədir və hesab edirəm ki, elə onun səfərinin bir məqsədi bizim ümumi yığıncada iştirak etməkdirsə, digər bir məqsədi ölkədə real vətəndaş cəmiyyətinin problemlərini öyrənmək və Azərbaycanın bu təşəbbüsdə nə qədər sadiq olduğunu öyrənməkdir. Sualınızla bağlı qeyd edim ki, burada mən iki əsas faktor görürəm. Yəni, bilirsiniz ki, Azərbaycan islahiyyəçi tədbirlərə cəlb olunub. Yəni, üzvlük statusundan, namizədlik statusundan endiriləndən sonra müəyyən tədbirlər planı açıqlanıb ki, hökumət və deyək ki, çox tərəfli qrup bu tələblərdən irəli gələn vəzifələri yerinə yetirməlidir. Burada əsas məsələlərdən biri, bayaq qeydlədiyim kimi, təşəbbüs çərçivəsində irəli sürülən standartların yerinə yetirilməsidir. Bu hökumət qarşısında çox ciddi bir məsələ kimi qoyulur və eyni zamanda digər məsələ Azərbaycanda vətəndaş cəmiyyətinin problemləridir. Xüsusən QHT koalisiyasının daxil olan təşkilatların problemlərinə bağlı məsələdir. Xüsusən təşkilatdır, QHT koalisiyasının daxil olan. Onların problemləri həll olunubdur mu? Məsələn, bir çoxlarının bank hesabları bağlanmışdır, bir çoxlarının liderlərinin bank hesabları bağlanmışdır, həbslər, sonra xaricə çıxışlarına qadağalar tətbiq edilmişdir. Bax, bunlar problemlər bu QHT koalisiyasına daxil olan qeyri-hökumət təşkilatlarının problemləri həll olunubdur. O cümlədən sizin oğlunuza qarşı da cinayət işi var idi, ailənizlə bağlı cinayət işləri var idi. Bunlar həll olunubdur. Deməli, məlumat üçün bildirim ki, həqiqətən bayaq qeyd etdiyimiz kimi Beynəlxalq İdarə Heyətinin sədri ilə dövlət başçısının görüşündən sonra bu istiqamətdə müəyyən canlanmalar oldu və o canlanmaların bir hissəsi də mədəniyyət sahəsində şəffaflığın artırılması koalisiyasına daxil olan qeyri-hökumət təşkilatlarının problemlərinin həlli ilə bağlıdır. Mən açıq deyim ki, müəyyən addımlar atılıb, nə baxımdan ki, bəzi təşkilatların bank hesabı özündə həbslər götürülüb, eyni zamanda əməliyyatların aparılmasına razılıq verilib. Yəni, bu məhkəmənin qərarlarla həyata keçirilib. Yəni, sənədlərin sürətləri bizə göndərildi. Yəni, biz baxdıq o sənədlərə. Və məntəqə keçidlərdə olan əsasız yoxlamalarla bağlı məsələlərin müəyyən hissəsi dayandırılıb. Yəni, mən bunu tam deyə bilmirəm. Çünki bəzi üzvlərimiz hələ də bu problemin qaldığını bildirirlər. Eyni zamanda bir təşkilat haqqında təşkilatın rəhbəri Elçin Abdullayevdir. Demokratik təsisatlar və insan haqları təşkilatıdır, səhv etməyim sadə. Həmin təşkilatında cinayət təqibi açılmışdır və yeri gəlmişdən qeyd edeyim ki, bu yeganə bizim təşkilatımız olub ki, koalisiyanın üzvü olan təşkilat ki, onun haqqında cinayət işi açılmışdır. Onunla bağlı deməli bu cinayət təqibi dayandırılıb, yəni məndə olan məlumata görə və eyni zamanda digər təşkilatlarla bağlı bu məsələlər davam etdirilir. Amma bu tam deyil, çünki məndə olan məlumata görə bəzi təşkilatların sənədləri, əmlakları götürülüb və onların qaytarılması prosesi tam başa çatmayıb. Eyni zamanda bizim hal-hazırda koalisiyamızın iki üzvü, deməli, Qarabağ qazisi Asif Yusiflı və Fuad Qəhrəmanlı qanunsuz həbs həyatı yaşayır. Onların hər ikisi haqqında cinayət təqibi var, bilirsiniz. Və mənim özümlə bağlı bilirsiniz ki, mənim haqqımda açıq cinayət işi var və bu cinayət işinə xitam verilməyib. Mən pasportum yoxdur, ölkədən çıxışım qadağandır və həmin bu deməli məsələlər eyni zamanda bayaqında qeyd etdiyiniz kimi mənim övladlarım haqqında həyata keçirilir və onların hər ikisi bilirsiniz ki, Bakı şəhər baş polis idarəsi tərəfindən açılan cinayət işi ilə bağlı deməli bu qadağalara məruz qalıblar.
Və demək olar ki, bu istiqamətdə vəziyyət yəni bu yerdədir. Amma biz danışıqların davam etdirilməsinin tərəfdarıyıq, problemlərin həll olunmasının tərəfdarıyıq. Söhbət isə mənim üzləşdiyim problemdən getmir, digər insanların üzləşdiyi problemlərdən gedir. Amma mən burada bir fundamental yanaşmanı xüsus olaraq qeyd etmək istəyirəm. Mənim öz şəxsi düşüncəm belədir ki, bu problemlərin həlli ümumilikdə götürəndə həm QHT koalisiyasının, həm də vətəndaş cəmiyyətinin problemini həll etmək deyil. Çünki bilirsiniz ki, bu problemlər ölkədəki ümumi siyasi iradədən doğan bir problem kimi meydana çıxdı və eyni zamanda QHT-lər haqqında qanunvericilə edilən məhdudlaşdırıcı addımlardan sonra meydana çıxıb. Yəni, mən demək istəyirəm ki, biz ölkədə vətəndaş cəmiyyətinin problemlərinin həllini istəyiriksə, bununla yanaşı ilk növbədə siyasi iradə nümayiş olunmalıdır və qanunvericilə edilən məhdudlaşdırıcı addımlardan qaldırılmalıdır. Həmin maddələr götürülməlidir. Donorlara çıxış imkanları sadələşməlidir. Bilirsiniz ki, donorların böyük hissəsi ölkədən demək olar ki, qovulub və çıxarılıb. Onların sərbəst fəaliyyəti bərpa olunmalıdır. Qanunvericilik təkmilləşməlidir. Qeyri-hökumət təşkilatlarının qeydiyyat problemi həll olunmalıdır. Yeri gəlmişkən deyim ki, hal-hazırda bizim koalisiyanın səhv etməmizə 40-a yaxın üzvünün yəni qeydiyyat problemi var və qeydiyyatdan keçirilmirlər. Elə mənim öz təşkilatım da, yəni sədrlik etdiyim təşkilat da demokratik statlarla cəmiyyət də yəni qeydiyyatdan keçirilmir və hətta digər insanların da deməli koalisiya üzvü olan şəxslərin də təşkilatları qeydiyyatdan keçirilməyib və digər məsələlər var ki, yəni bunlar kompleks yanaşılıb atılmalıdır ki, biz adamda vətəndaş cəmiyyətinin problemlərinin həllindən rahat danışa bilək. Çox sağ olun, təşəkkür edirəm. Siz də sağ olun. Sağ olun.